Salam, hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Yenidən STV-nin efirinə sizinlə görüşə gəlmişik. Dünyada baş verən ən maraqlı səhiyyə xəbərləri ilə qarşınızdayıq. Diqqətiniz bizdə olsun. Xoş gördük, dəyərli izləyicilərimiz. Mən də öz növbəmdə sizi salamlayıram və keçid alıram xəbərlərimizə. İlk xəbərimizə keçid alırıq və görək ilk xəbərimiz nədən ibarətdir. Kanadalı alimlər tərəfindən dünyada ilk dəfə yeni üsul ilə uşaqlarda əməliyyat oluna bilməyən beyin şişlərinə kimyoterapiya tətbiq olunub. Torontodakı Sağlamlıq Elmləri Mərkəzinin və xəstə uşaqlar üçün xəstəxananın həkimləri beynin ən çox yayılmış forması olan difuz daxili pontin glioma olan 15 yaşlı 6 xəstə uşağın beyin şişinə kimyoterapiya tətbiq etmək üçün MRT ilə ultrasəs müalicəsi həyata keçiriblər. Qeyd edək ki, ölümcül uşaq şişlərini müalicə edəcəyi yeni texnikanın klinik sınaqlarına artıq başlanılıb. Dünyada bir ilk olan bu tətbiq, xəstəlik diaqnozu qoyulmuş 5-18 yaş arası daha 10 xəstəyə tətbiq olunacaq. Tədqiqat iştirakçıları Sağlamlıq Elmləri Mərkəzində fokuslanmış ultrasəs terapiyası alacaqlar ki, bura təxminən 4-6 həftə ara ilə 3 dövrə kimyoterapiya daxildir. Çox üzücü bir xəbərdir ona görə ki, Günay, mən hər zaman xərçəng xəstəliyi sırf uşaqlarda eşidəndə buna çox böyük təəssüflənirəm. Hər halda mənim kimi digər şəxslər də çox üzülür. Eyni ilə. Yəni, uşaqlarda tək ki bu xəstəlik zaten yayılmış bir xəstəlikdir dünyada, yəni sürətlə yayılır, amma tək ki uşaqlarımız, körpələrimiz bu xəstəlikdən əziyyət çəkməsinlər, eyni zamanda dünyalarını dəyişməsinlər. Davam edirik, yaşlanma xroniki xəstəliklərinin inkişafı üçün ən əhəmiyyətli risk faktorudur. Hüceyrələrin qocalması səbəbindən bədən yaşlanır və bu proseslə əlaqəli xəstəliklər yaranır. Lakin elm adamları bu yaxınlarda qocalmanı ləngitməyin yeni üsulunu kəşf ediblər. Çin Elmlər Akademiyasının Zoologiya İnstitutunun mütəxəssisləri ilk dəfə olaraq ERV virusunun aktivləşməsinə maneə törətməklə insan genomu ardıcıllığında qocalma prosesini ləngitməyin mümkünlüyünü aşkar ediblər. Bunun üçün alimlər hətta bir neçə strategiya da hazırlayıblar. Bu texnologiyaların sayəsində toxumaların, hüceyrələrin və orqanizmlərin qocalmasını ləngitmək mümkündür. Qeyd edək ki, bir neçə milyon il əvvəl qədim ERV virusu insan genomuna daxil olaraq onun bir hissəsinə çevrilib. O, insan genomunda gizlənən qaranlıq maddə funksiyasını həyata keçirir. Virus genomun 8%-ni tutduğundan genetik yaddaşın mühüm hissəsini təşkil edir. Maraqlı bir xəbər ilə təşəkkür edirəm, Aynur. Cənubi Koreyada dəhşətli yol nəqliyyat hadisəsi baş verib, belə ki, 40-dan çox avtomobilin toqquşması nəticəsində azı 25 nəfər xəsarət alıb. Bu barədə ölkənin kütləvi informasiya vasitələri məlumatı yayıb. Məlumata deyilir ki, xəstəxanaya yerləşdirilən 4 nəfərin vəziyyəti ağırdır. Qəza Seuldan 46 km qərbdə Puchon bölgəsində magistral yolda baş verib. Qeyd edək ki, qəzaya səbəb yolların buz bağlanması olub. Təəssüf edirik bu xəbərə görə də, yəni dəhşətli bir göstəricidir maşınlar. 25 maşın səhv eləmirəmsə dedi. Daha doğrusu 25 nəfər xəsarət alıb, 40-a yaxın. Aha, 40-a yaxın, bəli, olduqca böyük göstəricidir. Davam edirik, BMT dünyanın 15 ölkəsində 30 milyondan çox 5 yaşından kiçik uşaqların kəskin qida çatışmazlığından əziyyət çəkdiyini bildirib. Onlardan azı 8 milyonu həyatı təhlükə yaşayan qida çatışmazlığından əziyyət çəkir. Bildirilir ki, iqlim sarsıntıları, münaqişələr, koronavirus pandemiyasının təsirləri və yaşayış xərclərinin artması fonunda dünyada kəskin qida çatışmazlığından əziyyət çəkən uşaqların sayı artmaqda davam edir. Bundan əlavə, əsas səhiyyə xidmətlərinin əlçatanlığı daha da azalıb. Qeyd edək ki, Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı, Birləşmiş Millətlər Təşkilatının Qaçqınlar üzrə Ali Komissarlığının İdarəsi, Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondu Ümumdünya Ərzaq Proqramı və Ümumdünya Səhiyyə Təşkilatı çox gec olmadan faciənin qarşısını almaq üçün uşaqların sayının azalması ilə mübarizə üzrə qlobal fəaliyyət planının sürətləndirilmiş şəkildə həyata keçirilməsinə çağıran birgə bəyanat yayıblar. Təşəkkür edirəm, Aynur. Hər halda lazımlı, faydalı bir məlumat idi bizim izləyicilərimiz üçün. Meksikada isə ictimai yerlərdə siqaret çəkmək və tütün məmulatlarının reklamı qadağan olunub. Bu barədə BBC məlumat yayıb. Latin Amerikasının bir sıra digər ölkələri də ictimai yerlərdə siqaretin çəkilməsini qadağan edən qanunlar qəbul ediblər. Lakin Meksika qanunvericiliyi Amerika qitəsində ən güclü və ən geniş qanunlar hesab olunur. Meksikada 2008-ci ildə barlarda, restoranlarda və iş yerlərində siqaret çəkməyi qadağan edən qanun indi bütün ictimai yerlərdə tam qadağaya qədər genişləndirilib. Bura parklar, çimərliklər, otellər, ofislər və restoranlar da aiddir. Həmçinin tütün məmulatlarının reklamı, təşviqi və sponsorluğuna
tam qadağa qoyulacaq. Bu isə o deməkdir ki, siqaret hətta mağazalarda belə nümayiş etdirilə bilməz. Elektron siqaretlər də yeni məhdudiyyətlərə məruz qalıblar. Hər halda yaxşı ki, belə bir qadağa tətbiq edirlər. Yəni, dönə-dönə desək də, qeyd etsək də, üzərində yazılsa belə, insanlar niyəsə bu zərərli vərdişdən əl çəkmək bilmirlər. Davam edirik növbəti xəbərimizlə. Korsaj filmində rol alan Avstriyalı aktyor Florian Teichmeister uşaq pornoqrafiyası saxlamaqda ittiham olunur. Məlumata görə aktyora məxsus daşıyıcılarda azyaşların təsvir olunduğu 58.000 rəqəmsal şəkil tapılıb. Təsvirdəki uşaqlardan bəzilərinin 14 yaşı var. Aktyorun vəkili Michael Ramin'in sözlərinə görə sənətçi günahını etiraf etmək və etdiyi əmələ görə bütün məsuliyyəti öz üzərinə götürmək niyyətindədir. Məhkəmənin baxış iclası fevralın 8-nə təyin edilib. Teichmeisteri 2 ilə qədər həbs gözləyir. Qeyd edək ki, məsələ üzə çıxdıqdan sonra Viyana Burg Teatrı aktyorla müqaviləsini ləğv edib. Təşəkkür edirəm, maraqlı bir xəbər idi. Əhvalı pis olan insanlar hekayələri dinləyərkən səhvləri daha tez fərq edə bilirlər. Bu barədə Arizona Universitetinin alimləri maraqlı bir araşdırma aparıblar və tədqiqata cəlb olunan insanların hamısı qadınlar olub. Alimlər tədqiqat iştirakçılarına Sofinin Seçimi adlı filmindən kədərli səhnələr və Dostlar komediyasından bir hissə göstərməklə onların əhval ruhiyyəsini manipulyasiya ediblər. Komediya janrında çəkilən film iştirakçıların əhval ruhiyyəsinə təsir göstərməsə də, digər filmin səhnələri iştirakçılarda daha mənfi əhval ruhiyyə yarada bilib. İştirakçılar daha sonra bir sıra emosional, neytral səs yazılarını dinləyiblər. Alimlər müəyyən ediblər ki, iştirakçılar pis əhval ruhiyyədə olanda səhvləri aşkar etməkdə daha effektiv olurlar. Beyin dalğalarının fəaliyyətinin təhlili insanların bu zaman daha diqqətli olduğunu ortaya çıxarıb. Bu xəbərdə məni yalnız cəlb eləyən tərəf oldu ki, nəyə görə məhz qadınlar üzərində bu araşdırmanı aparıblar? Yəqin ki, düşünürlər ki, qadınlar həmişə nəsə neqativə köklənirlər, tez səhv tuturlar filan. Ola bilər. Bəli. Belə, hörmətli tamaşaçılar, bu da sizə çatdıracağımız sonuncu xəbər idi. Yenidən görüşmək ümidi ilə sizinlə sağlaşırıq. Salamat qalın, özünüzü qoruyun. Hələlik.